bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə beğenək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Rusiya Müdafiə Nazirliyi Ukraynanın Donetsk vilayətinin Pavlivka qəsəbəsinin Rusiya qüvvələrinin nəzarətinə keçdiyini bildirib. Xarici mediaya istinadən məlumatına görə, Ukraynanın Donetsk bölgəsində qarşı durmaların davam etdiyinə diqqət çəkən açıqlamada, Rusiya hərbi birləşmələrinin intensiv toqquşmalar nəticəsində Donetsk Xalq Respublikasının Pavlivka qəsəbəsi bütünlüklə azad edilib deyə bildirilib. Astara rayon polis şöbəsinə rəis müavini təyin olunub. Xəbər verir ki, bu barədə Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən polis kapitanı Orxan Novruzov Astara rayon polis şöbəsinə əməliyyat işləri üzrə rəis müavini təyin edilib. O, bu təyinata dək Lənkəran şəhər rayon polis şöbəsinin liman polis bölməsinin rəisi vəzifəsində çalışıb.